Hadisə vaxtı bu kişi sərxoş olur. Aha. Ondan qabaq həmin adam buna yaxınlaşıb bir iki dəfə. Bu qız onu rədd eləyib. Dedi demədi, sən danışma. Sən danışanda mən bütün əsəblərim yerində olur. Heç ağzı uyum danışma. Deməli bu qıza yaxınlaşıb, bu qız deməli rədd eləyib. Deyib ki, çıx get. Sonra həmin hadisə günü bu kişi sərxoş olub. Bu sərxoş olanda çox pis vəziyyətdə olur. Ana, bacı, arvad, uşaq tanımır. Aha. Başa düşdünüz. Bu sərxoş olanda qız qorxub, həmin o bunlara, həmin o yaramaz hərəkəti eləyən orada olub, yaxınlaşıb qıza və qız deyib ki, mən qorxuram belə elə, yəqin qorxu ki, hücum eləyər də, yəni dəfələrlə yəqin eləyib. Ondan sonra yaxınlaşıb qıza, qıza deyib, qız deyib ki, məni aparın qardaşım gilə. Mənim qardaşım, mən orada özümü şey hesab eləyərəm də, ərim belədir. O həmin adam deyib ki, yox, mən sənin qardaşın gilə aparmıram, mən səni aparacağım, bir ev var, bir qadın var, onun yanına aparacağım, qal onun yanında, səhər ərin ayılanda səni evə gətirərəm. Götürür bunu, aparır Xaçmaz rayonuna və orada ona qarşı o yaramaz hərəkəti eləyir və bu deyir ki, mən artıq həyat yoldaşımın yanına deyir ki, mənim ona imkanım yoxdur, mənim fiziki cəhətdən də gücüm yoxdur ona nəsə təsir eləyəm. Və deməli, ondan sonra bu deyir ki, deyir, gəl sən aparım ərimin yanına, indi ayılar. Bu da qayıdıb deyir ki, mən ərimin yanına getmirəm. Mən artıq gedin ərimə deyin ki, mənə boşasın. Yazıq qadın. Hə, deyir ki, bəs belə-belə, mən getmirəm. O kişi zorla qoyur bunun başına, gətirir həmin evə, təzədən geri gətirir. Və deməli, özü də, yəni mən sənə deyirəm, sən kimsən, nəcisən, atelim var, nə bilim, nəyim var. Mən sənə buradan deyirəm, mən Şəfiqə Nağıyeva. Mən Xaçmaza gələcəm və bu məsələni də qaldıracam. Sənin ixtiyarın yoxdur ki, çörəyə görə sənə möhtac olan insanlara sən başına bu oyunu gətirəsən. Dəhşət. Bütün bunlar oyuna qalsın. Ergez, bu adam Xaçmazda həmin kənddə hamıya deyir ki, mən bunun qadınına qarşı yaramaz hərəkətlər eləmişəm, ona görə bunlara çörək verirəm. Hamı bilir. Ona qarşı o yaramaz hərəkətlər məni ağlatdı. O çörəyə möhtac olub, onun yanında qalmağı, onun uşaqlarına çörək verməyi məni alçatdı. Yəni, insanı bu qədər əzib, tapdalayıb ona çörək verərlər. Nədir bu?